Qarabağın incisi Şuşanın işğalından bir neçə gün əvvəl doğulmuşdu. Taleyə baxın, Şuşanın azad olmasına bir neçə gün qalmış şəhid oldu. Oğul dünyaya gəlirsə, o vətən üçün, elimiz üçün, obamız üçün, göz yanlarımızın namusunu qorumaq üçün vətən dünyaya gəlir. Və əgər bunlar onda aşılanmıyıqsa, demək o vətənə layiqli oğul ola bilməz. Bəli, mən Tağı ilə fəxr edirəm. Şahid atanın şəhid balası idi Tağı. Birinci Qarabağ müharibəsində düşmənin göz dikmək istədiyi Sədərək döyüşlərinin iştirakçısı olub İlham Abdullayev. Oğlu isə 28 ildən sonra ikinci Qarabağ döyüşlərində torpaqlarımızın işğaldan azad edilməsində böyük rəşadət göstərir. Vətənini ailəsindən çox sevdi. Vətənini çox bağlandı vətəninə. Vətəni çox sevdi. Hətta döyüşə gedəndə də o demədən getdi. Biz onu eşitdik ki, yoldadırlar, gedirlər. Yəni o burada dura bilməzdi ki, vətən bu gün darda olsun, Tağı evdə. Bu mümkün deyildi. Bütün onun o hərəkətləri, onun cəsurluğu, igidliyi, qorxmazlığı bir anlığa gəlib gözümün qarşısından kino lenti kimi keçir. Vətənin dar günündə kənarda qala bilmədi Tağı. Elə bunun üçün də hərbi seçmişdi. Çevikliyi, cəsurluğu, güclü iradəsi sayəsində xüsusi təyinatlı qüvvələrdə xidmət edirdi. Döyüş yolu isə Füzulidən başlamışdı. Müharibədə danışırdıq qardaşımla. Deyirdi, məndən narahat olmayın, deyirdi, mən yaxşıyam, deyirdi, ağlamayın. Tək bir qardaşım var idi. Uca məqamlara yüksəldi qardaşım. İndi daha da çox fəxr edirəm, daha da çox qürur duyuram ki, mənim qardaşım şəhadətli şərbətini içmək nəsib olubdu ona. Şükür Allahın böyüklüyünə, mənim qardaşım kimi igidlər torpaqlarımızı azad etdi. Tağı təkcə döyüşçü kimi deyil, həm də komandirinin həyatının xilaskarı kimi həqiq oldu yaddaşlara. Mənim yanıma minamiyyət mərmisi düşdü və mən sağ gözümdən qəlpə yarası ilə yaralandım. Mənim yaralandığım yerdən təxliyə oluna biləcəyim yerə qədər 4-5 saatlıq bir məsafəni Abdullazadənin, yəni Tağının köməkli ilə gəldim. Mənim gözüm görmürdü, Abdullazadə Tağı mənim görən gözüm idi. Komandirinin həyatını xilas edən döyüşçü dəniz səviyyəsindən 3789 metr hündürlükdə yerləşən Tuzluca yüksəkliyində şəhid olur. Prezident İlham Əliyevin sərəncamı ilə kiçik çavuş Tağı Abdullazadə ölümündən sonra vətən uğrunda Şuşanın azad olunmasına görə, hərbi xidmətə görə medalları ilə təltif olunub. Özündən sonra ailəsinə yalnız fəxarət hissləri və 4 yaşlı oğlu Yusifi qoyub şəhid qəhrəman. Həmin Yusif ki, atasının layiqli davamçısı kimi böyüyür. Yaşasın Azərbaycan, at günü müvəyyə. Günel Habil qızı Cavid İsmail, xəbərlər.